Hazırda Lənkəran rayonu üzrə qaz təchizatı ilə təmin olunmuş abonentlərin sayı 36.797 nəfərdir. Şəhərin mərkəzi və ətraf kəndlərin mavi yanacaqla təminatı demək olar ki, tam yekunlaşıb. Ucqar kəndlərdə isə proses davam edir. Belə ki, 2014-cü ilin sonuna qədər Səbir, Nərmanabad, Vel, Xolmili, Şıxakərən kəndləri təbii qazla təmin olunacaq. Bu da ümumili idi, 2324 abonentin soyuq qış aylarında mavi yanacaqla təmin olunacağı deməkdir. 2015-ci ildə bizdə 9 yaşayış məntəqəsi nəzərdə tutulub. Deməli balıqçılardır. Balıqçılar üzümçülüyü, Bilvan, Qumbaşı, Ləş, Haftoni, Tükəbilə, bir də Talışlı kəndi qazlaşdırılması nəzərdə tutulmuşdur. Yeni yaşayış məntəqələrinin təbii qazla təminatı ilə yanaşı, qış aylarında əhalini fasiləsiz mavi yanacaqla təmin etmək üçün Lənkəran, Xarxatan, Avrora, Ruvo 2 qaz paylayıcı stansiyalarında təmir və yenidən qurma işləri aparılıb. Yeni qaz tənzimləyici şkaflar quraşdırılıb. 2014-cü ilin əvvəlindən qaz istismar sahəsində 970 ədəd məişət qaz sahəsi daxil olmuşdur. Onlardan 608 ədədi istismar müddəti bitmiş sahəsinin yenisinə əvəz edilmişdir. 4155 ədəd yeni sayğac ümumən 2014-cü ildə quraşdırılmışdır. Əhaliyə təbii qazın daha keyfiyyətlə və itkisiz ötürülməsi üçün isə 2020-ci ilə kimi smart tipli sayğacların quraşdırılması nəzərdə tutulub. Hazırda Lənkəranın 54 yaşayış məntəqəsi və əhalinin 76%-dən artıq hissəsi mavi yanacaqla tam təmin olunub. Səda Kərimli, Şahin Mirzəyev, Lənkəran.